Ona göre kesen defa dedim, adam var oturup gözdür ki Allah'a sevim sonra zikrileceğim de. Adamlar var danışırsan deyir namaz hazır değilim hala namaz kılmalı. Bu adamların çoxu, bu adamlar ki gözdür ki sevsin sonra zikriləsin, sevsin sonra ibadet eləsin, onların çoxu cehenneme gedir. Açıq aşkar deyirəm. Gerek edəsən ki hazırlaşasan, namaz qılasan ki namaza hazırlaşasan, zikr edəsən ki sevəsən. İnsanda bir qorxu lazımdır. Qorxu sonra şövqə çevrilir, məhəbbətə çevrilir. İnanın bu dünyanı çox təəccüblüdür insanın. Hekayəsi doğrudan da insan diri, hərdən Quranda Allah insan cahildir. Sanki dərtləşir. Yəni mən bu dünyanı elə tənzimləmişəm ki, elə qurmuşam bu dünyanı ki, onsuz da hər şey səni mənim ağuşuma itəliyir. Onsuz da mümkün deyil mənsiz. Mən bunu belə qurmuşam. Sən nəyə müqavimət göstərirsən? Sənə vacibdir ki, təcrübə ilə sübut olunsun ki, hamı vəfasızdır. Heç kəs səni təmin edə bilməyəcək. Mən sənə bunu əvvəldən demişəm və bunu belə qurmuşam. Sən ora-bura özvü vurursan, bir ömür özvü həlak edirsən. Sənin bütün dünyanı elə tənzimləmişəm ki, gəl mənim qoynumda aram ol, ləzzət al, keyf elə. Zövqlə yaşa. Ama insan bütün bunlara müqavimət göstərir. Ora bura özünü vurur. Sonra 50 ildən sonra deyir, dünya vəfasız imiş. Bunu sən əvvəldən 20 yaşın olanda demişdilər. Kim demişdi bu dünyanı tənzimləyən? Demişdi özü oda közə vurma. Yoxdur dincliyi başqa yerdə. Yoxdur. Ləzzət yoxdur. Şövq yoxdur. Heç nə yoxdur başqa yerdə. Düşmən bizi yayındırır. Hədəfdən yayındırır. Allah bizi yaratmamışdan qabaq düşmənimizi yaradıb. Hədislərdə bir sözünü necə keçir? Deyir ki, insan ki yarandı, artıq xəlq olunub. İndi belə deyə də, mən Allah sadələşdirir məsələni. Bu keçir o yana şeytan, keçir bu yana deyinir. Hədislər belə deyir. Deyir, bu nəyidə yarattı? Hələ buna səcdə ilə əmri verilməyib. Ve bu, onu nə demək istəyir bu hədis? Demək istəyir ki, bu zatı düşməndir sizlə. Bu varlıq zaten sizden düşmendi. Xəlq olunandan artık bunun günü güzaranı yok idi ki, bu neydi yarattı? Deyine deyine hey etiraz edirdi evvelinden, xilqətin evvelinden. Sonra səcdə əmrində o düşmənlik sadəcə özə çıxdı. Onun davası bizden nədir? Yəni mexanizmi nədir? Mexanizmi reallığı təhrif eləməkdir. Mən deyirəm sizə ki, Allah bizə deyir ki, məndən başqa sənin dincələcək yerin yoxdur. Məndən başqa səni qan edəcək ləzzət yoxdur. Bu reallıqlardır. O neynir, o təhrif edir reallıq. Deyir, yo, yo, gəl burada yaxşı bir şey göstərəcəm sənə. Hamısı beyindən başlayır, fikirdən, düşüncədən başlayır. Ətraf bütün düşməndir. Allah deyir, qoru özünü. Qoru, saxla, necə qoruymaq olar? Adam özünü necə qoruyur? Adam özünü zikirlə qoruyur. Zikir adamı qorumaq üçündür. Yadında olsun, sadəcə yadında olsun, beynində olsun. Çünki yadından çıxan kimi alır əlindən, dəyişir fikri. Ona görə imamların rəngi qaçırdı namaz vaxtı Həzrət Əleyhissalamın. Rəngi saralırdı, yad eləmə zamanıdır. Xüsusi yad eləmə vaxtıdır, məqamıdır. Xüsusilə də ictimai mövqe olan, məqam vəzifə sahibi olan, nüfuzu olan insanların bu mənəvi mövzulara ehtiyacı var ki, onun haqqında da danışmıram, gələn söhbətlərdə qismət olsa danışaram. Allah unutturub, Allahı unutturub bəşəriyyətə. Şeytanın, bugün deyirik ki, problemlər, bədbəxtliklər, bunların bir kəlmə ilə ifadəsi budur ki, şeytan insanlığa Allahı unutturub. Zahirini bəziyib, bəşəriyyət reallıq hissini itirib, insanı cılızlaşdırıb. Bu müasir sistemin, dünya düzəninin ən böyük fəsadı nədir? Fikir səthini aparıb aşağı. Adamın 5-10 dənə ehtiyacını götürüb, bunun üzərində dövlət konsepsiyası yaradır.
Sosial rifah dövləti və yaxud da azadlıqlar hamısı nəyin üzərində qurulub? İnsan vücudunun üst qatını təmin eləməyin üzərində. Və bu düzənin insana ən böyük xəyanəti budur ki, fikrini cılızlaşdırır adamın. Fikrinin səviyyəsini salır aşağı. Ona görə həyatın ləzzəti yoxdur. Qarət hesabına yaratdıqları rifahın heç bir ləzzəti yoxdur. Qarət hesabına. Başqalarının haqqını yemək hesabına. Kim deyir qərbdəki insanın vəziyyəti yaxşıdır? O insanın 2 qram ağlı yoxdur onu deyən adamın. Heç bir ağlı yoxdur o insanın. Dünən bir status oxuyurdu. Status yox, bir rəy idi. Bir neçə dostlara da göndərdim. Dedi, müharibənin bir xeyri oldu ki, bir xanımın, tanımıram kimdir, nədir, heç adını çəkməyə də ehtiyac yoxdur. Ki, məni ayıltdı, başa saldı ki, mən səhv düşünmüşəm, mən feminist idim indiyə qədər. İndi kişilərin nə qədər önəmini indi daha çox anlamağa başlamışam. Get-gedə bütün proseslər bu həqiqətləri üzə çıxartacaq onsuz da. Bunu əvvəlcədən Allah da buyurub, Allah da deyir. Bir sistem ki, qrup başçısından tutmuş aşağına zan Allahın elçisini təhqir eləyir. Peyğəmbəri təhqir eləyir. Həmin elə o sistemin başında deyən adamın Qarabağ məsələsində erməniyə dəstək verməyə də təbiidir. Hansı mədəni dünyadır ki, təcavüzkara dəstək verir? Mən bir çox verilişlərə gedirəm, suallar verəndə deyirlər, hə, indiki hadisələr bir daha üzə çıxartdı ki, demokratiya haqqında, insan haqları haqqında danışılan şeylər hamısı əfsanəymiş. Bəli, elə biz əvvəldən bilirdik ki, əfsanədir. Lazım deyildi ki, bir müharibə olsun ki, bu üzə çıxsın. Bəli, əfsanədir. Şübhəsiz ki, əfsanədir. Quldur mahiyyətli bir sistemin hansı dəyərdən danışması mümkün ola bilər? Elə onun layiqli yeri odur ki, o təcavüzkarın yanında deyansın. Ədalətin də yanında deyananda bil ki, mütləq mənfəəti var orada. Bunun üçün insani heç bir dəyər yoxdur axı. Bunun mahiyyəti budur. Çünki insanın təfsiri yanlışdır kökündən. İnsanı elə təfsir eləyir ki, insan budur. Mənfəətpərəst bir varlıqdır, ona görə də bütün əməlləri, davranışı, attığı addımlar elə bu təfsirə uyğundur. O deyir, elə mən beləyəm də, mən elan eləmişəm ki, mən insanı yırtıcı heyvan bilirəm. Buna da uyğun siyasət qururam. Bəzi sadə löflər də inanır onların o ədalət şüarlarına. Allahı yad edin deyir hər şey. Problemləriniz həll olunsun. Özünüzü mütaliə eləməkdən başlayın. Ehtiyaclarınızı müəyyən eləyin. Bir qədər dərin vücudunuza varın və xoşbəxtliyə çatın. Allahın istədiyi nədir ki insanla? Xoşbəxt olun, yaşa, deyim, könül dolusu yaşayın, zövq alın həyatdan. Bu sistem insanlara imkan vermir. Zahirini bəziyib gözəl sözlərlə insanın həyatını zəhrimara çevirən bu qlobal sistem. Bunun çöküşü artıq labüddür. Və bu çöküşündən sonra insanlar rahat nəfəs alacaq. Odur ki, deyir, insanlar xoşbəxt olacaq. Xoşbəxt olacaq. Xoşbəxtlik sözün əsl mənasıdır. Çünki insanın özünü tanıma prosesi başlanacaq. İnsan özünü mütaliə eləyəcək, özünü kəşf eləyəcək və görəcək ki, mənə neçə yüz illərlə mənim özümü mənə səhv tanıtdırıblar, məni məhdudlaşdırıblar 5-10 dənə istəklə, deyirlər, dövlət qurulur ki, bu 5-10 dənə istəyimi təmin eləsin. Vəssalam. Bütün konsepsiyalar bunun əsasında formalaşır. Çox başınızı ağrıtmaq istəmirəm. Mövzunun əsasına keçim sözümü yekunlaşdırım. Neçə gündür deyirik, neçə cümədir deyirik, Allahı yad elə, Allahı yada sal. Bu sənin xoşbəxtliyindir. Bu mənəvi mövzu deyil, praktiki mövzudur, həyati mövzudur. Nədən başlayaq? Nədən başlayaq? Allahın dostlarını yad eləməkdən. Aşağıdan başlayıb yuxarı getmək. Daha asandan başla, pillə-pillə yuxarı get. Çünki Allahın zatını düşünmək mümkün deyil. Allahın təzahürləri var insanlar içində. O təzahürlər vasitəsilə Allahı yada sal. Allahın necə tanımaq olar? Sifətləri ilə. Sifətlərindən biri nədir? Məhəbbət, mərhəmət. O mərhəməti harda görürük? Təzahür edir. O təzahürləri ilə tanı. Ona görə Peyğəmbər Allahın eşqindən danışanda, məhəbbətindən danışanda ananı misal çəkir. Anada görsənir də sən hiss eləyə bilirsən.
Başa düşürsən, sən insansan axı. Allah mücərrəd anlayışdır, qeyri-maddidir. Sən onu hiss edə bilmirsən birbaşa. Gətirir o anada təzahüründən danışır, deyir, gedindi yuxarı. Deyir, bu zərrəsidir, amma sənə aydın hissdir axı. Sən də o insansan, ana da insandır. Sən onu hiss edə bilirsən. Allahın bütün sifətləri özünü ən rahat harda göstərir, ən çox şiddətli şəkildə harda göstərir? Allahın ən böyük ayələrində, ən böyük nişanələrində. Onlar kimdir? Allahın ən böyük ayələri Peyğəmbər və Əhl-i Beytdir. Bu ayələrə diqqət kəsiləndə adamı aparır göyə, uca məqamlara aparır, kiçik dünyadan ayırır. Allahın ayələri nədir? Ayətullah. Ayətullah bizdə alimlərə deyilir. Ayətullah hər bir şeydir. Allah deyir, dağ ayətullahdır, Allahın ayəsidir. Nə bilim mən, bulaq ayətullahdır, ulduz ayətullahdır, ayətullahdır, Allahın ayələridir. Yaxşıdır bunlara diqqət eləmək. Quran deyir, yətəfəkkərunə fi xəlqis səmavat vəl ərz. Göylərə, yerə bax, düşün. Amma adamlar var, neynirlər? Adamlar var ki, ən böyük ayələri qoyub kənara. Elə aynan ulduzdan tohid sübut eləyir. Görmüşük də bu filmlər filanlar. Heç adama yapışmır da. Xanım Zəhranı qoy kənara, ulduzdan danır. Ulduza nur verən budur. Hədis buyurur ki, göyün əhlinin ulduzu budur. Allahın ayəsi budur. Allahın ən böyük ayəsi budur. Və sən bu nişanələrə diqqət edəndə elə Allahın özünə diqqət edirsən. Elə Allahın zikridir bu. Əleyhissalam nə buyurur? Buyurur ki, Ənə ayətullahül kubra, mən Allahın böyük ayəsiyəm. Peyğəmbər Allahın ən böyük ayəsidir. Ən böyük nişanəsidir. Peyğəmbərin mövludu keçdi deyə onun əzəmətli vücuduna işarə eləmək istəyirəm. Biz niyə bu qədər Əl-Əleyhissalamdan yapışırıq? Əl-Əleyhissalamı tanıyırsan, tanıyırsan, deyirsən, ilahi nə böyük varlıqdır. Sonra Əl-Əleyhissalama qulaq asan, deyir, məni o böyüdür Peyğəmbər, o ədəbləndirir. Sənə aşağıdan yuxarıya getmək üçün yoldur bu. Ənə mədinətül ilm və aliyyum babuha, mən elmin şəhəriyəm, əli onun qapısıdır. Bu mərifəti aşağıdan başda. Heç Əl-Əleyhissalama da əstəfırla aşağı deməyə dilim gəlmir. O da bizim üçün əl çatmazdı. Amma Peyğəmbər nisbətində deyir ki, elə döyüş vəziyyətindəyə də müharibə vəziyyətindəyə. İndi elə bu sözün lap yeridir. Əl-Əleyhissalam nə qədər şücayətlidir. Da bilirik da deməyə ehtiyac yoxdur. Nə qədər şücayətlidir. Əlinin adı gələndə düşmən titrirdi. Əli bir qalanın fəthi haqqında hədislərə baxın, bir zərbəsi haqqında hədislərə baxın. Böyür gözündə Həzrət Əli. Sonra Həzrət Əl-Əsəlam deyir ki, döyüşün ən qızğın vaxtında Peyğəmbərə pənah aparırdıq biz. Peyğəmbər bir sarsılmaz dağ kimi idi. Görün, o nə əzəmətdədir ki, bu əzəmətdə kişi deyir, biz ona sığınırdıq. Döyüşün ən gərgin məqamlarında. Biz imam deyəndə bunun üçün deyirik ki, bunlar bizim əlimizdən tutub Peyğəmbərə aparsınlar. O da Allaha aparsın. O mənada yox ki, da biz Peyğəmbərə çatdıq bunları ataq kənara, nəuzubillah, əstəğfurullah. Biz onların elə əlindən tutub Peyğəmbərlə bircə yol getməliyik. Bu bizim üçün yol getmə mexanizmidir, yoludur. Nə üçün Peyğəmbər hey dağlara çəkilirdi? Hey qalxırdı dağlara. Ona görə ki, ruh əzəmətlidir. Maddi dünyada da o əzəmətin ən böyük təcəssümü dağdır. Onun ruhu çəkib aparırdı onu uca yerlərə, uca məqamlara. Hətta deyirlər, Əhl-i Beyt də sizin üçün bir qədər əl çatmazdı deyə onların ətrini verən alimlərdən yapışın. Onlar əl üzdən tutub aparsın. Bu bir pillə-pillədir. Sənə daha yaxın olan mərifətcə ki, insan Əhl-i Beytlə sənlər onda vasitə olsun. Onların vasitəsi ilə Əhl-i Beyt ətri verən alimlər. Bunlar vasitəsi ilə gedin Əhl-i Beytə tərəf. Onlardan da Peyğəmbərə tərəf.